Azərbaycan Regional Mədəniyyət İdarəsi Ağdam rayon Gülüzə kənd uşaq musiqi məktəbinin ixtisas qarma müəllimi Adil Behbudovun ikinci sinif tələbəsi olan Şərifov Kənan. Kənan, salam. Kənan, bizim müğamat qarmon dərsində hansı müğamı sizlə keçmişdik? Hansı müğamla məşğul olmuşduq? Hansı müğamla adı hansı müğamı keçmişdik, Kənan? Rast müğamı. Biraz fikirləşmədən cavab verir də. Burada fikirləşməyə nə yer var? Rast müğamını keçmişdik. Deməli, məlumun olsun ki, rast müğamı bizim əsas 7 müğamlarımızdan biridir. Həm də rast müğamını müğamların anası hesab eləyirlər. Rast müğamının hissələri Bərdaşt, Mayi, Üşşak, Hüseyni, Vilayəti. İndi biz səninlə başlayıb öyrənirik rast müğamının bərdaş hissəsini. İndi mən göstərirəm. Hə, buyur, buyur. Başla. Ay sor, gözlə, indi gözlə, gözlə, gözlə. Elədik, bax. Buyur.